Distant təhsilin geniş yayıldığı bir dövrdə ölkəmizdə xaricdə distant formada təhsil alan şəxslərin diplomu hələ ki tanınmır. Millət vəkili Musa Qasımlı hazırda bununla bağlı müəyyən problemlərin yaşandığını bildirdi. Onun sözlərinə görə distant təhsil diplomlarının tanınması məsələsi gələcəkdə həllini tapacaq. Distant təhsil getdikcə dünyanın qabaqcıl ölkələrində genişlənir və onun qarşısını almaq mümkün deyil. Bu məsələlərin tənzimlənməsinə ehtiyac var. Bu hüquq müqavilə bazası ilə də ola bilər. Yəni, bəlli universitetlərin diplomlarının tanınmasının siyasi heç şübhəsiz var. Onları təhsilin bütün formalarına və ya müəyyən formalarına da aid etmək olar. Təhsil Nazirliyi yanında İctimai Şuranın məsul katibi İlqar Orucov deyir ki, dünyanın nüfuzlu ali məktəblərində distant formada təhsil almaq mümkündür. Bu yöndə Azərbaycanda fəaliyyət göstərən universitet rektorları ilə müzakirələr də aparılıb. Əlbəttə ki, distant təhsil alan tələbələrin diplomlarının tanınması, bu sahədə xüsusilə Azərbaycan ali təhsil müəssisələrinin rəqəmsallaşmaya keçməsi, distant təhsil formasının keçməsi yeni dövrün çağırışlarıdır və ümid edirəm ki, artıq bu istiqamətdə Azərbaycanda bu çağırışlara cavab olaraq bizim ali təhsil müəssisələrimizdə hazırda müvafiq işləri görürlər. İlqar Orucov əlavə etdi ki, bu cür təhsil formasına keçməklə tələbə mübadiləsini sürətləndirməklə yanaşı, ölkəyə əlavə vəsaitlərin cəlb olunmasına da şərait yaratmaq olar. Bizim universitetlərin səviyyəsi eyni zamanda artacaq. Bu baxımdan ki, Azərbaycanda müxtəlif ölkələrdən olan tələbələr Azərbaycanda gəlib təhsil alacaqlarsa, bu Azərbaycan universitetlərinin nüfuzu deməkdir, bu Azərbaycanda təhsilin səviyyəsinin artması deməkdir. Bu, fərqli mədəniyyətlərin daşıyıcıları olan insanların Azərbaycan haqqında, deməli, Azərbaycan təhsili haqqında təəssüratları deməkdir. Eyni zamanda, əlbəttə ki, bu, yeni çağırışların zərur etdiyi tələbatlardır. Təhsil Nazirliyindən bildirildi ki, distant təhsil diplomlarının tanınması ilə bağlı problem təhsil haqqında yeni qanun qəbul olduqdan sonra öz həllini tapa bilər. Bununla bağlı müzakirələrin isə Milli Məclisin yaz sessiyasında aparılacağı gözlənilir.